İsmailada rayon polis şöbəsinə müraciət edən vətəndaş ona məxsus Vazirin 106 markalı avtomobilin naməlum şəxs tərəfindən qaçırıldığını bildirib. Əməliyyat zamanı həmin nəqliyyat vasitəsi Qəbələ rayon ərazisində tərk edilmiş vəziyyətdə aşkarlanıb. Avtomobili qaçıran şəxsin əvvəllərdə eyni əmələ görə məhkum olunan İsmailı rayon sakini Əziz Şıxıyev olduğu müəyyənləşib və o tutularaq istintaqa təhvil verilib. Saxlanan şəxs ifadəsində avtomobil sürmək istədiyi üçün nəqliyyat vasitəsini qaçırdığını bildirib. Araşdırmalar davam edir.